Mənim qonşularımın, mənim dostlarımın, tanışlarımın malqarası var ki, hər gün küçələrdə daş yalayırlar, nə bilim, torpaq otlayırlar. Olmaz axı belə, kəndin örüş yerlərini alıblar, nə bilim, bir hissəsi çəltiyə ki, baxdı ki, elə bir vəziyyət yaradırlar ki, mövcud vəziyyət yaradırlar ki, kəndin əhalisində o torpağı, olduğu, hansı ki, icra haqqı, məsələn, onun 11 manatdır, onu olduğu qiymətdən 200-300 dəfə baha şəkildə verirlər. Bu yazı kəndində inəsə, onu necə götürsün? Lənkəran şəhəri Viravul kənd sakinləri örüş yeri üçün nəzərdə tutulan torpaqların zəbt olunduğunu deyirlər. Kənd sakinləri icra başçısı Talih Qaraşov və onun kənddəki nümayəndəsi Altay Həsənovun bu torpaqları qanunsuz zəbt etdiklərini iddia edirlər. İddiaya görə örüş torpaqlarının digər bir hissəsini də ex-deputat Hadır Əcəbli zəbt edib. Kənd cəmaatı əslində bütün bu torpaqların müqavilə əsasında onlara təklif edilməli olduğunu bildirirlər. Kənd bələdiyyəsi şikayətlərdən sonra torpaqların bir qismini təklif etsə də, kənd sakinləri onun da illik vergisinin süni şəkildə şişirdildiyini qeyd edirlər. Şikayətimiz odur ki, bu torpaqları vaxt kəmdir, istifadə edib kəndimizin ərazisidir. İslahat düzgün getmədi. Nədəsə, indi gəlbim bu halatını bizdən bunu əlimizdən alanda dedilər ki, torpaq 300 manatdır. 10 manat dövlət qiyməti olduğu halda dedilər 300 manatdır. 300 manat zamanı buradan qovub çıxartdılar. 1-2 il istifadə ediblər. Birinci il 40 hektarından 100 hektar yerdir. Bundan o tərəfdə 20 hektar biri götürür. O birisi tərəfdə 20 hektar biri götürür. Adları bəllidir kimlərdir. Burada olan yoldan məlum olur ki, bu belə aşağı balaca adam deyil. Yuxarı rayon adam. Bizim tələbimiz deyil bu günləri odur ki, kəndli mallarımız yolda qırılır adı. Buradan başqa kəndin şeyləri istifadə edə bilir. Ancaq bizdən bunu heç eləmirlər. İmkan vermirlər, biz istifadə edirik. Biz istəyirik, bunun qərsinlər bizə. İdarəsi haqqı nədir? Haqqını ödəyək, bizim mallarımız kəndin olmayan yolun o nədislərlə batır, burun, toz alındı, bizim burnumuza, uşaqlarımızın burnuna soğuduna gətirək, biz də həm də yesinlər burada. Belə başa ki, biz sizin hal-hazırda mallarınızın ölüş yeri, otlaq yeri yoxdur. Vətiyyən yoxdur. Dəmi, islahat gedəndən, götürüb burada 220 hektar dövlət qarpağı kəndində, bu halkın dramatik bu. Halkdan bu kəsilir, dəmi 14 hektar. Bizim yəni bu 4 məhləyə 14 hektar yer verilir, örüşdür. 14 hektar da orada 400 baş boyun otlayır, orada mümkündür heyvan otlayır. Hər kəsində 15 heyvanı var. Bunu əlimizdən alanda bir dənə təşkil edir. Şey yapıyoruz, burada çaplayan bas yapıyoruz. Burada Buradan da əkin əkilmalıdır. Prezident fərman verir ki, əkin əkilmalıdır. Bir, iki ilə əkilib məsələm. Bizim əlimizdən alınandan sonra özləri bu tərəfdə dediyim ki, və ya bu tərəfdə görsətdiyim yerdə ot saxlanıb. Onu görmək ki, orada ot saxlaya bilər, amma kətdə yaşayan, torpaqdan istifadə edən onu edə bilməz. Qardaş, belə başa deyirsiniz ki, xüsus adamlar götürür. Adlar məmurlar təhlində görevləndirilmiş adamlar, yoxsa xüsus sahibkarlardır belə, zəbd ediblər. Adları məlumdur, xüsus sahibkarlardır. Bu, yuxarı vəzifəlilərdir. Adlarım mən deyib, biri deyir icra başçıdır, biri deyir icra başçıdır, biri deyir icra başçıdır, biri deyir icra başçıdır. Mən Yəni, ansaqlılar müddət olu qaldı, orada keçə bilmək. Bizim də dərdimiz mallardır. Mallarımız da bizdə çox çatırdı. Biz də istərdik bizim mallarımız gəlsin. Bunu kim arəndiyə verirlər, bu verilsin kəndə. Cəmaat alması birliyi də pulu yürüb arəndəsin, öyrəndəsin, qalsın, getsin. Yəni, çatırdı, çox çatırdı. Mallarımız yollardadır. Bunun uşağı var, məktəbə gidəni var. Nə bilir, nəyi var, nəyi var, çox çatırdı. Hörmətli prezidentlə xahiş edərdim, bu işə qalmışsın ki, amma bizə verirsin, bizim kəndə verirsin, özümüz istifadə edərdim. Hədə o yadımdan ki, vaxtı kəmpiyanların qalmasında ki, necə oldu, necə olmadı, bu çıxdırdım. Bir dəfə qalmışsın, çox yedərdim. Xahiş edərdim, prezident bu işə qan saran can verirsin. Xeyr, eləmişik. Deməli, keçənləri 2020-ci ilin, deməli, aprel-may aylarında biz kəndin əhalisindən 100-150 nəfər imza toplayaraq, 3 dəfə, arda-arda prezident aparatına məktub yazdıq. Məktub yazdıq ki, bəs Bərabulu torpaqlarla bağlı bir dəfə
İkinci məktub da doğrusu bu ağacların kəsilməsinə bağlı idi. Qalan iki məktub torpaqlarla bağlı idi. O məktublara gələn cavablar hal-hazırda məndə evdə qalır. Həmin məktubları da göndərdi Lənkəran şəhəri icra hakimiyyətinə. İcra hakimiyyətinin nümayəndəsi, daha doğrusu müavini Möhbət babayı keçən 2020-ci ilin, 2021-ci ilin may ayının səfərəmizi 23-24 arası gəldi və Vəraqulda oldu. Biz həmin şikayətlərdə də ki, biz sizə danışırıq, burada yoldaşlar, qardaşlar danışdılar. Həmin şikayətləri bircə-bircə biz Möhbət babayın ovcuna qoyduq, danışdıq. Ona bəyan elədi ki, qardaş, budur vəziyyət, gəlmişsən araşdır. O da bizə hə-hə düzələcək dedi, üstündən hal-hazırda bir il keçmə üzrədir. Yəni, bugün ayın 8-dir, onlar olan söhbət 2021-ci ilin may ayında olub. Mənim başım çıxmır, vəzifədə olan bir şəxs şikayətlər gedir. Hansı ki, o özü prezosundan qaldırmalıdır, özü araşdırmalıdır məsələri. Ve kəndin o şikayətlərinə baxmalıdır ki, ay, mən gözlə qoturum, gözləməlidir ki, kənd mənə şikayət eləsin, yoxsa eləməsin. Özü bu işləri araşdırmalıdır. Onu eləmirlər. Bir de şikayətlər de göndərilir, biz ondan malını araşdırma eləmirlər. Bu kəndin, kəsən mənim malqaram yoxdur. Amma mənim qonşularımın, mənim dostlarımın, tanışlarımın malqarası var ki, hər gün küçələrdə baş yalıyırlar, nə bilim, torpaq otlayırlar. Olmaz axı belə, kəndin örüş yerlərini alıblar, nə bilim, bir hissəsi çəltiyə ki, baxdı ki, elə bir vəziyyət yaradırlar ki, mövcud vəziyyət yaradırlar ki, kəndin əhalisində o torpağı, olduğu, hansı ki, icra haqqı, məsələn, onun 11 manatdır, onu olduğu qiymətdən 200-300 daha baha şəkildə verirlər. Bu yazı kəndində inəsə, o necə götürsün? 200-300 manat olsa torpağına ehtiyacı var. Elə bir vəziyyət yaradırlar ki, o da götürə bilmir, istədə eləyə bilmir. Sonra deyirlər ki, biz kəndə torpağa təklif elədik, amma kənd zanadı istəmədi. Necə istəmədi ki, sən onun olduğundan baha qiymətə vermişsən? Bu cür vəhşiliyə olmaz axı. Bu, sosial ədalət balansının pozulması deməkdir. Bu ölkəyə kimə şikayət edirsən, göndərirsən ən baxmalı olan Lənkəran icra hakimiyyəti nümayəndəsidir. Ya Lənkəran icra hakimiyyəti və onun ətrafıdır bu torpaqları zəbt eləyən, ya da onların adamları da onu zəbt eləyən. Ona görə göz yumurlar, ya özlərini göz yumurlar, ya da ki onların adamlarıdır, yoxsa çoxdan bunu araşdırmışdılar. Kəndin ərazisində, gəzən söhbətlərə görə, yəni qeyri-rəsmi, bunu mən araşdırmamalıyam, bunu ölkədə prokuratur orqanları var, baş prokuroru araşdırmalıdır. Fəal hissəsi Talih Qaraşovun, bir hissəsi yerinə görə Möhbət babayın, digər hissəsi Xalil babaya bilir. Belədir, amma hətta onları da deyilsə, onda zəhmət çəksin də, aslında olsun, həmin adamlara torpağa versin, kənd cəmatı, bu ikisinin becərsində belə olmaz axı. Hara qədər olacaq bu bəşi? Neynəsin bu kəndin cəmatı? Hara getsin? Hansı ölkədə yaşasın? Yaşamalı bir ölkə buradır, bizim vətəndir bu. Burada da bizim torpağımız əlimizdə alıblar.